Avqustun 7-sində saat 20 radələrində paytaxtın Sabunçu rayonu Mərdəkan qəsəbəsində 52 yaşlı Xudayverdiyev Amin Cahbaroğlunun ov tüfəngi ilə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, cinayət əməlini törətmədə şübhəli bilinən 31 yaşlı Abdullahzadə Ruhulla Cavanşiroğlu polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə saxlanılıb. İlkin məlumata görə hadisə şəxsi münasibətlər zəminində baş verib. Faktla bağlı araşdırma aparılır.